Qarabağ iddiasından əl çəkmək istəməyən separatçılar yenə iş başındadır. Belə ki, onlar bu ilin yanvar ayında yaratdıqları qondarma artsaq məsələləri üzrə Beynəlxalq Komitəni aktivləşdirmək üçün əllərindən gələni etməyə çalışır. Hətta keçmiş Xarici İşlər Naziri Vardan Oskanyan da bu məsələdə önəmli rol oynamağa başlayıb. Onun bununla bağlı Avropada müəyyən görüşlər keçirdiyi haqqında məlumatlar tirajlanır. Əslində bu elə də təəccüblü deyil. Çünki nəzər almaq lazımdır ki, Oskanyan həm Dırnaqarası Komitənin ideya müəllifi, həm də koordinatorudur. Erməni mənbələrə görə Oskanyan son günlər nə az, nə çox, təqribən 16 görüş keçirib. Görüşlərdə Avropalı rəsmilərlə müəyyən fikir mübadiləsi aparıb və komitənin tanınması üçün müəyyən cəhdlər edib. Ən əsas diqqət çəkən məqamsa Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Tovio Klarla olan görüş olub. Oskanyan bu danışıqlarla Qərbin komitəni tanımasına və təsdiqləməsinə çalışır. Ancaq bunun nəticə verəcəyi bir qədər təzaddı mövzudur. Komitənin isə iki əsas hədəfi olduğu proqnozlaşdırılır. İlkin məqsəd beynəlxalq mandat hüququnu almaqdır. Bununla paralel təkcə separatçıların yox, beynəlxalq təşkilatların nümayəndələrinin təmsil olunması hədəflənir. Həmçinin qondarma artsaq ideyasını beynəlmiləl hərəkata çevirmək istənilir. Digər yandan, Qarabağın erməni əhalisinin hüquqları adı altında Azərbaycana qarşı iddialara beynəlxalq müstəvidə dəstək əldə etmək niyyətindədirlər. Vardan Oskanyanın bu günləri Qarabağ məsələsinin yenidən qaldırılması, yenidən bu məsələni şişirtməsi, bura beynəlxalq kontingentin dəvət olunması ilə bağlı verdiyi açıqlamalar, bu sahədə çalışmaları, Avropaya qətnamə qəbul etdirməyə çalışması, ümumiyyətlə, bütün bu oyun, bir dənə Azərbaycan dilində atalar misalı var, deyir, ayının min oyunu bir armud üstündədir. Vardan Oskanyanın da min oyunu Ermənistanda hakimiyyətə gəlmək üçündür. Çünki Vardan Oskanyan bilir ki, Koçaryanla birlikdə o hakimiyyətə geri qayda bilməyəcək, Serj Sarkisyanla birlikdə o yenidən hakimiyyətə qayda bilməyəcək, Ermənistanda həmin bu iki eks-prezident cinayətkardır. Təbii ki, Qərbin Ermənistana son zamanlar olan dəstəyini də nəzər alsaq, bunun istisna olmayacağı proqnozlaşdırılır. Qərbdəki erməni lobbisi və Avropa ölkələrinin Cənubi Qafqaza olan maraqları onların qondarma komitəyə dəstək verə bilmə ehtimallarını artıracaq faktlardır. Proses Qarabağdakı vəziyyətə praktiki olaraq təsir etməsə də, maraqlı qüvvələrin əlində Azərbaycana qarşı siyasi təzyiq aləti kimi istifadə edilə bilər. Hətta iddialara görə Oskanyan komitəni Avropada qəbul etdirə bilsə, Paşinyan hakimiyyəti də bu ideyaya dəstək ola bilər. Çünki Paşinyanın bununla bağlı səbəbləri müxtəlifdir. Ən əsas səbəb isə Başnazirin Qarabağ ermənilərindən Bakı ilə sülh danışıqlarında lazım olanda rışaq kimi istifadə etmək istəyidir. Həmin görüşlərdə də məqsəd sadəcə olaraq Qərbdən ənənəvi olaraq pul dillənmək və ictimai bir figur kimi özünü təsdiq etməkdir. Ermənistan hökuməti, Paşinyan hökuməti bu şəxsləri bir hədd qoymalıdır, bu şəxsləri başa salmalıdır. Bu məsələlərin hər yolu yalnız və yalnız Ermənistan və Azərbaycan arasında danışıqlarla mümkündür. Və məsələnin yeganə həlli də, ümumi olaraq məsələnin yeganə həlli də Ermənistanın, Azərbaycanın tələblərini qəbul etməsidir. Ermənistan, Azərbaycanın tələblərini birmənalı şəkildə qəbul etməlidir. Çünki müharibə olub, Azərbaycan müharibədə qalib gəlib. Və Azərbaycan diktə eləyən Ermənistan isə qəbul edən tərəfdir. Digər tərəfdən bütün bu olan hadisələrdə ən çox maraq doğuran bir digər mövzu da Oskanyanın danışıqların fəlsəfəsini dəyişdirməsidir. Çünki Oskanyanın Rusiya tərəfindən vəzifəyə təyin olunduğu faktlar arasında yer alırdı. Bunu Oskanyanın Ermənistan-Rusiya münasibətlərini şərh edərkən verdiyi Rusiya ilə münasibətlərimizi yüksək səviyyədə saxlamalıyıq açıqlamasından da müşahidə edə bilərik. Hətta Oskanyan öz çıxışlarının birində də Ermənistanın gələcəyi ilə maraqlanan hər kəsin Rusiya pərəst olması ilə bağlı da fikirlər irəli sürmüşdü. Bu tərzdə açıqlamalar verən sabiq Xarici İşlər Nazirinin indi Qərbin qapısını döyməsinin səbəbi nədir? Ekspertlərin sözlərinə görə Rusiya sabiq Xarici İşlər Nazirinin Ermənistanda elə də söz sahibi olmaması səbəbindən ondan əlini çəkib. İndiki məqamda Ermənistan iqtidarında keçmiş Xarici İşlər Naziri rəhbərinin müəyyən mənada fikir formalaşdıra bilmə potensialına sahib deyil. Buna görə də Moskva lazımsız hesab olunur. Oskanyanın indi tək ümid yeri Qərbdir. Qərb ölkələri isə Oskanyandan müəyyən mənada istifadə etməyə can atırlar.
bunu ondan tələb edən dairələr var. Xüsusilə də bugünə qədər Askaniyanı maliyyələşdirən, onun hakimiyyəti olmadığı zaman kəsində həyatını təmin edən erməni diasporunun təmsilçiləri, o cümlədən Fransadakı erməni diasporunun rəhbərləri. Digər tərəfdən isə bəllidir ki, Askaniyan məhz Azərbaycanın ərazilərinin işğalı üzərindən Petrosyanın komandasında öncə, daha sonra isə müharibə cinayətkarının komandasında təmsil olunur. Bütün bunların fonunda Ermənistanın başnaziri Nikol Paşinyana qarşı müxalifət liderlərinin və keçmiş məmurların ittihamları davam edir. Oskanyanın Paşinyanın diplomatik heç bir bacarığının olmamasını öz Facebook səhifəsində yazması da bunun bariz sübutudur. Xülasə, hazırda Oskanyanın yaratdığı bu vəziyyət İrəvan üçün durumu gərginləşdirməkdən başqa heç bir işə yaramayacaq.